Bismillahirrahmanirrahim. Elhamdülillahi rabbil alamin. Rabbimizə şükürlər olsun. Uca Allah'ın salamı, salavatı peyğəmbərimiz sallallahu əleyhi və səlləm onu əhl-i beyti əshabdan üzərinə olsun. Uca Allah hətərə bizi ailəmizi qorusun. Baxın, "Əssalatu nurun li sahibiha." Buyurdu peyğəmbərimiz sallallahu əleyhi və səlləm. Namaz sahibi üçün nurdur. Nurdur həyatında, nurdur qəbrində, nurdur qiyamət günü məhşər meydanında, nurdur sirat gölpüsündən keçəndə peyğəmbərimiz Sallallahu alayhi ve sellem yanında bir gün namazdan danışdılar. O belə dedi: "Men hafiz alayha kim o namazı qoruyarsa, yəni namazı vaxtı vaxtına qılarsa, namazlarını qılarsa, kənatlahu nuran və burhanan və necaten yevmı kıyamə." Ki, namaz onun üçün nurdur, burhan dəlildir, sübutdur imanına və necatun cehənnəm əzabından necattır. "Və men lem yuhafiz alayha kim namazını qılmasa, lem yekun lahu nurun." Onurud olmaz, onun sübutu dəlil hüccəti də olmaz və onun qiyamət günü necatı da olmaz. Qiyamət günü insanlara nurları əməllərinə görə veriləcək. İnsanlar əməl nur paylanacaq. O sırət körpüsündən keçəndə insan nur olmasa o sırət körpüsündən keçə bilməyəcək. O nur nəyə görə paylayacaqlar? Paylanacaq insana ibadətinə görə. Bəzilərin nuru dağ boydu olacaq. Bəzilərin nuru ayaq barmağı boyda olacaq. O nurdan o surat körpüsündən hansı ki, uzunluğu 1 aylıq məsafədir. Necə keçəcəyik insan? Sürüşkən aşağısı cəhənnəm. Və bu nurun da ən əzəmətlinizədir namaz. Ya umtara'l mu'minina wal mu'minat qiyamət günü də mömin kişi və qadınlar yas'a nurun beyne aidihim nurlar önlərində və sağlarında gedəcək. Bu şura qumul yum bu gün sizə müjdəli rəjənnətlə. Hər qiyamət günü Bunun nur olmasa insan nə olacaq? Namaz nurdur. Necə ola bilər ki bu insan insan nurunu söndürsün bu dünyada? Nuru istəməsin. O qiyamət gününün o dəhşətində, məhşərində, hətta qəbrində o nursuz nəyə niyəcəksən ey zəyif insan? Onu ki kim namaza önəm verərsə onun nuru əzəmətli böyük olar. Qiyamət günü nur naya görə paylaşılacaq insanlar əməllərinə görə. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm əssalatu nurum namaz nurdur. Gəl nurumuzu söndürməyək. Nuru söyənlər Allah onlara Allah onlar islah eləsin. Qiyamət günü əlbəttə peşman olacaqlar. O qaranlıq qəbrindən nurlandıracaq. Namaz yoxsa nə nurlandıracaq? Allahım sən bizi, ailəmizi, evradlarımızı namaz qılanlardа ilə sən bizdə Vamos ibadətindən uzaqlaşdırma bizləri ailəmizi, yaxınlarımızı, Allahım dünyasını dəyişən valideynlərimizin məkanı cənnət elə. Amin.